Allah sizden razı olsun. İşi olan там внутри там оформляются какие-то бумаги. Наша камера. Поэтому я думаю, что это будет через 20 минут. Нужно доллару зарафат eləmək istəyirəm. Ciddi bir il neçə ay ciddi söhbətlər edirik. Da yorulduq. Mən xoşbaxtam. Mən sizdən razıyam. Mən Adnanın qom qardaşından, dostlarından, mənim dostlarımdan bura əziyyət. Bu mən siyasi demək, mənim sözüm belədir. Mən bu hadisəni mənasız və əsassız bir qəddarlıq kimi qəbul edirəm. Bax, mənim sözüm budur. Mən anlaram ki, ədalət olacaq. Mən istəyirəm jurnalistlər azad olunsun və bir də tutulmasın heç kəs. Маги свои вот возьмет в суде и. Да, значит. Это вторжение в частную жизнь. А. Дешали. А, бес ты чай тут я. Я выиграл. Где мама моя? Мама. Çok sağ ol deyirəm. Mənim əsas tələbəm, istəyim odur ki, Emin Millini buraxsınlar. Emin Milli cinayətkar deyil və azadlıqda olmalıdır. Qərarı necə hesab edirsiniz? Bəli. İndiki qərarı necə hesab edirsiniz? Mən cinayətkar deyiləm və ümumiyyətlə heç bir cinayət törətməmişdim. Azadlıq mənim haqqımdır, bu haqqım bərpa olundu. Mən istəyirəm ki, ümumiyyətlə məni bəraət qazandırsınlar. Bu işlərdə çoxlu söz-söhbətlər gəlir ki, Adnan Gil kimdir, blogerdirlər, nə bilim, qəhrəmandırlar. Bu işdə əsas qəhrəman sizsiniz. Mənim dostlarım, mənim yaxınlarım, məni sevən insanlar, mənim qohumlarım, siz müxbirlər və ən əsas bizim vəkillərimiz Elton Quliyev və İsaxan Aşuru. Əsas qəhrəmanlar onlardırlar. Sizsiniz, çox sağ olun. Adnan, bundan sonra çox inanam və dəyişməmişəm. Mən həmişə insanların şərəf və layiqətinə hörmətlə yanaşmışam. Qanunlara hörmət, yazılmış və yazılmamış qanunlara hörmətlə yanaşmışam. Bundan sonra da həm həyatımı davam etdirəcəm. İctimai fəaliyyətinə çıxıla bilərsiniz, burada qalacaqsınız. Necə adlandıra bilərsiniz mənim fəaliyyətimi, elə də olacaq. Da, da, da. Adnan, təbrik. Axır ki, 14-cü kolonun canı. Sizi hamı xatırlayır onda. Deyə də ki, Arif. Qalan deyirəm, ha. Sağ ol, qarşı. Əli. Başka, spasiba. Zafisi var. Elton müəllim, sizə adı verməyəcəm. Jurnalları gətirdik sabah. Ayda, sizi qəhrəman edir. Sağ olun. Sənin əsər qəhrəmansan. Telefon var. Adə, sən jurnalları sabah gətirdik. Həy, Adnanla danışdım. Sabah gətirdim. O danışı, yolanda səslər var. Səslər götürəsəm. Evinlə kəşələ. Ha, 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 Adnan da sadəm. Kim dedik sabah? Hello. Yeah. Yeah. Hello. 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 Это кто? Да, да, да. Пока, пока. Да. Алло, алло. Хайдзе Цирамес. Спасибо, спасибо. Чок саволу, чок саволу. Мэнда бэхпэр, бэхпэр. Бэдли, бисим на бэдликтэ. Я, все, все. Это хайдзе. Ассалам. Sen telefonla evi haricinde, sen bu iş arasın.
bax gəlir. Adnan gəl bura. Çəkdi. До конца не верил, до последнего момента. Давай, Нейр. Все, давай, да. Салам алейкум, музыка. Так. Örməti çəkənlər, mənim şəkillərimi, videolarımı çəkin yaxşı, nusə burada qutarsın. Yox, müsahibə götürəcəyik. Yox, müsahibə başqa, yəni ki, şəkillər rahat oturar da içəridə. 10 dəqiqə müsahibə götürəcəyik. Onsuz hələ, mən 17 aydır nazor altındayam. 17? 17-ci ay düşdüm. Yox, adım. 16 ay, 17. 16. 16. Там, блин, домашки. Мне домашки, все ноги вытерли. Все, заходите. Я тебе сейчас домашки. Ой, а где? Где? Кулек там, на кулек. Мэнда. Кечун, кечун. Adam varlığı sayına görə. Ben de. Kes. Ben de. Şəxsiyyətin sayına görə. Axırda da bir dəqiq sop qalsın. Проходите, да? Нет, я хочу шәп-шәп отдать. Так, дорогие гости, пожалуйста, проходите внутрь. Чем себе мягкий вес на парке Джамас? Можете не снимать руку. Ты же сюда сними. Мэн шкардырам, Джамас его чхаш нас. Мэн не шкардырам. Чхардырам, чхардырам. Чок, сарол. Сарол. Сарол, сарол. Gel, geçin içeri. Geçin içeri.